Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış virtuoz sənətkar Məhərrəm Nəcəfzadə vəfat edib. Qafqaz İnfo xəbər verir ki, 57 yaşlı musiqiçi Bakıda qəfil dünyasını dəyişib. Qeyd edək ki, Məhərrəm Nəcəfzadə 15 musiqi alətində mükəmməl ifa bacarığı ilə tanınıb. O, 2015-ci ildən Əbilov adına Mədəniyyət Mərkəzinin bədi rəhbəri vəzifəsində çalışırdı. Məhərrəm Nəcəfzadə əməkdar artist İlham Nəcəfovun qardaşıdır.